Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otaqlı düzənlə mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Xırdalanda Mehdi Hüseynzadə küçəsində Bakı-Sumqayıt yoluna yaxın. Şəxsi istifadə üçün təmir olunub. Bura mənzilin giriş qapısıdır. Ümumi sahəsi 86 kvadrat metrdir. 2 otaqdan 3 otağa düzəldilib. Bura mənzilin qonaq otağıdır. Mənzil 13 mərtəbəli, yeni tikilmiş binanın 12-ci mərtəbəsində yerləşir. Bina tam yaşayışlı binadır. Binanın yaxınlığında 3 saylı məktəb, böyük marketlər yerləşir. Şəhərə işləyən ictimai nəqliyyat düz binanın qarşısından keçir. Bura mənzilin mətbəxidir. Burada mənzilin eyvanı yerləşir. Bina tam yaşayışlı binadır. Binada qaz, su, işıq fasiləsizdir. Bura mənzilin yataq otağıdır. Mənzilin bütün divarları, qonşulu olan divarlar alçıpanla izolyasiya olunub. Burada mənzilin sanitar qovşağı yerləşir. Burada mənzilin İkinci yataq otağı yerləşir. İkinci yataq otağının pəncərəsi 2 binanın arasına açılır. Mənzilin sənədi müqavilədir. Qiyməti 80.000 manatdır. 86 kvadrat metrdir. 12 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrədə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.